Daşkəsəndə Güney Zağalı su anbarının ətrafında ekoloji aksiya keçirilib. Aksiya Azərqul Qapalı Səhmdar Cəmiyyətinin törənmə müəssisəsi, Daşkəsən Dəmir Filiz MMC-nin təşəbbüsü və Ekologiya və Təbii Sərvətlər Nazirliyinin dəstəyi ilə rayonun Zağalı kəndində yerləşən Güney Zağalı su anbarının ətrafında baş tutub. 18 sentyabr Beynəlxalq Sahilyanı Təmizlik Gününə həsr edilmiş aksiya sərsivəsində Azərqul Qapalı Səhmdar Cəmiyyəti və Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşlarının iştirakı ilə su hövzəsinin ətrafı müxtəlif məişət tullantılarından təmizlənib, tullantılar çeşidlənərək təkrar emala yönəldilib. Bununla yanaşı, əraziyə ətraf mühitin mühafizəsinə dair maarifləndirici lövhələr yerləşdirilib. Aksiya sərsivəsində su anbarına 3000-ə yaxın qızıl xallı forel buraxılıb. Balqların suya buraxılması mərasimində Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev və Azərqul Qapalı Səhmdar Cəmiyyətinin İdarə Heyətinin sədri Zakir İbrahimov iştirak edib. Beynəlxalq Sahilyanı Təmizlik Günü sövsələri sahillərinin tullantılardan təmizlənməsinə yönələn irimqiyaslı aksiyaların keçirildiyi təqvimdir. Son 30 il müddətində dünyanın 100-dən çox ölkəsi hər il bu günü qeyd edir. Fuad Nazimoğlu, Mehdi Məmmədov, Elşən Yəhyayev, APA TV, Daşkəsən.